Ukrayna müdafiə qüvvələri ölkənin şərq, cənub şərq və şimal şərq istiqamətlərində əməliyyatları davam etdirir. Son sutkada Rusiya qoşunlarının hər bir istiqamətdə hücumları dəf edilib. Bəzi ərazilərdə qoşunlarımız uğurlu əks hücum əməliyyatları həyata keçirir. Qarşı tərəf məkirli şəkildə raket və bombalardan istifadə edir. Bu barədə Ukrayna Müdafiə Nazirliyinin müharibədəki son durumla bağlı yaydığı operativ məlumatda bildirilib. Qeyd olunub ki, ötən gün ərzində Donetsk və Luqansk istiqamətlərində Rusiya qüvvələrinin 7 hücumu dəf edilib. 12 tank, 10 piyadaların döyüş maşını, 3 motorlu texnika məhv edilib. Həmçinin 8 təyyarə, 3 helikopter, 4 PUA və 2 qanadlı raket vurulub. Xatırladaq ki, bugün Rusiya-Ukrayna müharibəsinin 34-cü günüdür.